Doktor, bir də bu genetik faktorlar, hansı ki, məsələn deyir ki, uşağın atasının da boyu balacadır, əmisinin də boyu balacadır və yaxud xala bibisinin boyu balacadır və uşaq da balaca boy olacaq. Yəni, ailədə əgər daha balaca boyludurlarsa, demək ki, uşaqlar da elə davam edəcək, yəni boyu balaca olacaq. Burada yanaşma necədir? Ailəsel bir boy qısalığı deyəndə, ata-ana bəstə boydursa, kiçik boyludursa, uşaqların hökmən boyu onlar kimi olacağı deyən bir məsələ biraz 50-nin 50-yədir. Niyə? Ona görə ki, əgər bir uşağın inkişaf mərhələlərində, vaxtında həkim kontrollarında olan dönəmlərdə inkişafı düzgün dəyərləndirərsə, bədəndə çatmayan mikroelementli vitamin balansları vaxtında yerinə qoyularsa, uşaqların boyu ata-ana boyuna 7 sm hündür də ola bilir ki, və yaxud da ata-ana boyu belədir, uşağa heç nə eləməyək, get-gedə daha da qısa boyluluq davam edəcək və bu isə növbəti ailə üzvlərinin də boy qısalığının davam etməsinə şərait yaradacaq ki, bu da yanlış bir yanaşmadır. Bəzən genetik xəstəliklər fonunda, məsəl üçün Down sindromudur, Noonan sindromudur. Bu sindromlar var ki, artıq doğumdan bu uşaqda bir genetik bir xromosom problemləri var ki, bu uşaqlarda artıq sümük deformasiyaları, boy və çəkidən geri qalma hallarını görə bilirik ki, artıq bu mərhələdə artıq heç bir şey etmək olmur ki, və ona görə də hər boydan geri qalan uşaq ana-ata boyu qısadır və yaxud da xəstəliyə bağlıdır, amma əldə bir sənəd sübut olmadan, diaqnoz qoymadan, araşdırmadan bir müalicə etmək və yaxud da müalicə etməmək yanlış bir qərardır. Ona görə də əgər uşaqlarda həm iştahsızlıqdan, həm iştah normaldır, ancaq boydan çəkidən geri qalma, fiziki inkişafdan geri qalma hal varsa, mütləq araşdırılmalı, müayinə edilməli, altda yatan səbəbi bilməyimiz və ona uyğun düzgün qərar tutmağımız lazımdır. Məsələn, qız uşaqlarında boy qısalığının altında dayanan bir Turner sindromu, bu fonda artıq qız uşaqlarında bu halları biz görə bilirik ki, onların boydan geri qalma səbəblərindən biridir ki, bu halda artıq düzgün müayinə etməlidir, ginekoloji müayinə olunmalıdır, ehtiyac olsa endokrinoloji konsultasiya almalıdır və həmçinin də bu uşaqların ehtiyac olarsa həm oğlan, həm qız uşaqlarında kranial bir MRT edib boy hormonunun verdiyi yan təsirləri bir müayinə edib qərar verməyimiz lazımdır. Hər iki fərddə boy qısalığı görə biliriksə, boy hormon testi etməyimiz lazımdır. Bəzən də boy hormonu ifrazının gecikməsi müşahidə oluna bilir. Bəzən uşaqlarda biz görə bilirik ki, çəki çoxdur, ancaq boydan geri qala bilir. Kortizol hormonunun Cushing sindromu var ki, kortizol hormonu çox ifrazı fonunda stres hormonu. Bəli, çox kilo alırlar, ancaq boydan geri qala bilirlər ki, o baxımdan da bu məsələdə vəziyyəti düzgün dəyərləndirməyimiz lazımdır. Rutin olaraq aptekdən boy artıran tərkibli müxtəlif vitamin və yaxud da dərmanlar, minerallar deyərək uşaqlara yükləməyimiz tam yanlış qərardır ki, bunu etmək düzgün bir şey deyil. Boy hormonunu da ancaq həkim müayinəsi ilə həkim boy hormon testi etdikdən sonra qərar verməyimiz lazımdır ki, bunu biz indi biraz öncə diaqnostikada nələrə keçməliyik, nələrə etməliyik ki, biz uşaqların boy və çəki inkişafında, fiziki inkişafında daha düzgün yolda olaq və düzgün müalicə təyin edək.